Bir daha salamlıyorum. Her vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan Televiziyasının efirindən Aztv xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Halidə Fərhad qızı da əvvəlcə anonsda. Yenə erməni təxribatı. Azərbaycan ordusunun mövqeləri Gədəbəy, Kəlbəcər və Laçın istiqamətlərində 16 dəfə atəşə tutuldu. Bugün Ağdaban faciəsindən 32 il ötür. Ağdaban sakinləri və qeyri-hökumət təşkilatları beynəlxalq ictimaiyyətə müraciət etdilər. Ağdamda ekskavator piyada əleyhinə minaya düşdü. 55 mindən çox 9-cu sinif şagirdi buraxılış imtihanı verdi. İşğaldan azad olunmuş ərazilərdə də 57 şagird biliyini sınadı. 10 minlərlə İsrailli Təl-Əviv küçələrinə çıxdı. Netanyahu hökumətinin istifasını tələb edən nümayişçilərlə polis arasında qarşı durumu oldu. Bakı bulvarı 115 yaşını qeyd edir. Bir əsrdən çox yaşı olan məkanda fotosərgi təşkil edildi. Bakıya yağış, dağlıq rayonlara qar yağacaq. Sinoptiklər qarşıdakı günlərin proqnozunu açıqladı. İndi isə təfərrüatı ilə. Qardaşlıq, dostluq, etibarı tərəfdaşlıq, güvən və ən əsası bir millət, iki dövlət. Bugün Azərbaycan-Türkiyə münasibətləri fonunda yeni bir Türk dünyasının qardaşlıq modelini görmək mümkündür. Təbii ki, qarşılıqlı formada tərtib edilən siyasi strateji yol xəritəsi öz bəhrəsini uğurla verməkdədir. Prezident İlham Əliyevin fevralın 14-də keçirilən andıçma mərasimindəki nitqində və aprelin 5-də Mövlud Çavuşoğlu ilə görüşündə səsləndirdiyi Türk dünyası bizim bir ailəmizdir fikirləri Azərbaycan-Türkiyə qardaşlığının yeni nümunəsini ortaya qoyur. Bu, uzun tarixə malik, sarsılmaz qardaşlıq nümunəsinə verilən ən böyük dəyər kimi qiymətləndirilir. Hazırda Azərbaycan-Türkiyə münasibətləri ən ali səviyyədə özünün intibat dövrünü yaşayır. Bugün əlaqələr Türk dövlətlərinin də bir-birinə inteqrasiyası baxımından mühüm nüansları özündə ehtiva edir. Məsələn, ölkələrin əlverişli mövqədə yerləşməsi, ciddi təbii qaynaqları, insan resursları, hərbi potensialın olması və bunun Türk dünyası kontekstində əməkdaşlıq, tərəfdaşlıq fazasına keçməsi tərtib edilən strateji yol xəritəsinin əsas impulslarındandır. Dünyanın parçalanması fonunda hər kəsin öz ittifaqını yaratmaq cəhdi Türk dünyasının öz ailə bağlarını gücləndirmələr istiqamətində mühüm addımların atılmasını zərur edir. Türkiyə ilə tərəfdaşlıq, işbirliyi, strateji müttəfiqlik, Şuşa bəyannaməsinin imzalanması bugün Qərbin Azərbaycan-Türkiyə münasibətlərinə xələl gətirmək cəhdlərini daha da artırıb. 2008-ci ildə Türkiyə-Ermənistan sərhədinin açılması cəhdləri indi yenə təkrarlanır. Qərb Ankaranı sərhədlərə açmağa məcbur etmək istəyir. Şübhəsiz ki, təhdidlərə baxmayaraq, Türkiyə bu dəfə də doğru seçim edəcək. Çünki Türkiyə artıq uzun illərdir regional güc kimi çıxış edir və bu siyasət qlobal gücə çevrilmək yolunda irəliləyir. Bugün Türk Dövlətləri Təşkilatının müasir birlik modeli kimi təkmilləşdirilməsi də Azərbaycan-Türkiyə qardaşlığının gücləndirilməsi fonunda baş verir. Qarabağ zəfəri nümunəsində Türk dövlətləri arasında əməkdaşlığın güclənməsinin şahidi oluruq. Bu zəfər Azərbaycanın bir çox sahələrdə ön plana çıxmasına, əsas söz sahibi kimi dayanmasına stimul olub. Azərbaycan-Türkiyə qardaşlığının başqa bir nümunəsini qardaş ölkədə baş verən zəlzələ zamanı da bütün dünya gördü. Kahramanmaraşda təbii fəlakətin ilk anından qardaş Azərbaycan Türkiyəyə yardım əlini uzatdı. Bu dəstək həmin ərazilərdə daha böyük tikinti işlərinin aparılması ilə davam etdi. Münasibətlərdə daha mühüm detallar qeyd etmək lazımdır. 100 ildir ki, davam edən Ermənistanın Türkiyəyə qarşı dırnaqarası soyqırım konsepsiyasının məhz Qarabağ zəfəri ilə zəiflədilməsi, bugün Ermənistanın dırnaqarası soyqırımla bağlı iddiaları artıq əvvəl kimi aktual deyil. Azərbaycanın təkid ilə Ermənistan konstitusiyasının dəyişdirilməsi istiqamətində atılan addımlar. Bu, həm də Ermənistanın Türkiyəyə ərazi iddiasından əl çəkməsi deməkdir. Kamil Eldaroğlu, ATV Xəbər. Azərbaycan ordusunun mövqeləri 16 dəfə atəşə tutulub. Ötən gün saat 18:30-dan 22:05-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Çəmbərək, Basarkeçər və Gorus rayonlarının Cil, Günəşli və Xoznavar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Gədəbəy, Kəlbəcər və Laçın rayonlarının Əyrivəng, Cəmilli və Hacılar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini ümumilikdə 16 dəfə olmaqla müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Qeyd olunan bütün istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.
130 evdən ibarət kənd tamamilə yandırıldı. 779 dinç sakin işgəncələrə məruz qaldı. 67 nəfər amansızlıqla qətlə yetirildi. Bütün bunlar Kəlbəcərin Ağdaban kəndində cəmi bir neçə saatin içində baş verdi. Erməni Silahlı Birləşmələrinin Qarabağdakı quldur dəstələrinin əli ilə əvvəl həyata keçirdiyi qətliamdan 32 il ötür. Günel Habilqızının reportajında insanlıq tarixinin bu qanlı səhifəsini vərəqləyəcəyik. Başaramadık, kendimizi koruya bilmedik, saklaya bilmedik. Bu sizden aslı değildi. Fergi yoktu, başaramadık. Mecburuyduk ki öz ata anamızı, öz qəbirlərimizi, öz şehitlerimizi, öz tökülən qanlarımızı koyup gitmeye mecburuyduk. Ki kimlerse belki salamat kalır diye buradan çıxdıq. Ağdabana hücum qəfil olmuşdu. Yenə insanlar evlərində yatdıqları bir vaxtda. Oxşar senari, eyni talihlər. Bahani Sayrım, Qaradağlı, Xocalıdan sonra yaşanan növbəti dəhşət. Həmin gündə hava indiki kimi yağıntılı, çiskinli, hətta qarlı olub. Amma insanlar buna baxmayaraq, qəfil hücum nəticəsində evlərini ayaqyalın və başaçıq tərk etməli olurlar. Və onların sığınacağı Ağdabanın meşələri və bu dərələr olur. Faciədən bir müddət əvvəl ermənilər Kəlbəcər istiqamətinə silah-sursat daşıyırdılar. Bu, kənd cəmaatını təşvişə salır. Ona görə də gənclər gözətçi məntəqələri yaradaraq növbə ilə keşiş çəkirdilər. Aprelin 7-sindən 8-sinə keçən gecə erməni quldur dəstələri həmin məntəqələri dağıdaraq 3 nəfəri qətlə yetirdilər. Səhər saat 6-da iri çaplı silahların səsi eşidilməyə başladı. Bu yol Kəlbəcərdən gəlib Ağdabana gedir və məhz həmin gün Kəlbəcərdən Ağdabanların harayına yetişməyə çalışan 11 nəfər Kəlbəcərli burada ermənilər tərəfindən pusquya salınır. Onlardan 9-u xüsusi amansızlıqla qətlə yetirilir. Yalnız 2 nəfər bu dərələrdən aşaraq canını qurtara bilir. Kəlbəcərə gələn yolun bağlanması kəndi köməksiz qoydu. 130 evdən ibarət Ağdaban müdafiəsiz qaldı. Qarət edildi, evlərə od vuruldu. 779 dinç insana olmasın işgəncə verildi. 67 nəfər isə xüsusi amansızlıqla qətlə yetirildi. Qətlə yetirilənlər arasında 16 nəfər Aşıq Şəmşir soyundan gəlirdi. Onun nəslinin nümayəndələri idi və onların arasında görkəmli ustadın gənc nəvəsi də var idi. Onu diri-diri yandırmışdılar. Ağdabanda təkcə dinç, günahsız insanlar deyil, milli mənəvi dəyərlərimiz də erməni vandallığına məruz qaldı. Aşıq Qurban və oğlu Aşıq Şəmşirin atasından qalan bütün arxiv sənədləri məhv edildi. Şifahi xalq ədəbiyyatının inkişafına töhfələr verəcək iki əsrlik arxiv. Dədə Şəmşirin məzarı da, evi də dağıdıldı. İşğal müddətində bura Ermənistan ordusunun 538-ci motoatıcı alayı yerləşdirilib. Vətən müharibəsindəki qələbəmizlə Kəlbəcərin, Qarabağdan giriş qapısı və rayonun işğalının başlanğıc nöqtəsi olan bu qədim yurt yerimizdə azadlığa qovuşdu. Üzərində çalın çarpaz yaralarla viran qoyulmuş halda. Hər Ağdaban faciəsi haqqında danışanda mən utanırdım. Ona görə ki, fikirləşirdim ki, ilahi, nə qədər gəlib insan məğlub olması haqqında danışar və həmişə arzu edirdim ki, Allah ömür versin, Allah imkan versin, biz qalib olaq, torpaqlarımızı düşmənlərdən azad edək və qürurla danışaq. Bugün Ağdabanlılar başlarına gətirilən faciənin növbəti il dönümünü ondan uzaqda deyil, doğma kəndlərində anırlar. Nə qədər çətin və ağrı acılı olsa da, qalibiyyət təsəllisi unutdurur yaşadıqlarını. Dürrə xanım, 32 ildən sonra
burada qoyub getdiyiniz doğmalarınızın məzarlarını ziyaret etmə imkanınız yaranıb və öz kəndinizdəsiz. Artıq bax, bu torpaqlar azaddır. Həm sevinirik, həm kədərlənirik. 32 il bundan qabağa çox kədərli günlər, həmin günü çox həyəcan keçirmişiz, çox kədərli günlərimiz olub. Həmin günü mənim qardaşım yanığı şəhid olub. Yaşlı qadınlarımız, elbi kişilərimiz yanaraq şəhid olub. Yandırılaraq? Bəli, yandırılaraq şəhid olub. Çox vəhşicəsinə, çox qəddarcasına. Babamın üstünə çöldü. Leyla cəmi 6 günlük körpə olub, Ağdabanın başının üzərini qara buludlar alanda. Anasının qucağında dünyadan xəbərsiz vaxtında qoparılıb doğma yurdundan. Bundağda çıxarıldığı torpağına bir də 32 il sonra, 32 yaşında qayıtdı Leyla, həm də şəhid xanımı kimi. Həyat yoldaşı Mirzə Hüseynov vətən müharibəsində şəhadətə ucalıb. Tarihə baxın, Kəlbəcərin azadlıq uğrunda döyüşüb. Bugün siz burada öz doğmalarınızın məzarları başındasınız. Yəni nə qədər dağıdılsa da, nə qədər viran qoyulsa da, əsas olan odur ki, biz öz torpağımızdayıq və siz doğmalarınızın torpağını bu günləri ziyarət etdiniz, məzarlarını ziyarət etdiniz. Bu vətən mənə iki cür doğmadı xanım. Həm atamın, anamın boya başa çatdığı torpaqdır vətəndir. Həm yoldaşımın ruhunun keşik təkdiyi torpaqdır. Ona görə bu vətəni mən lap çox sevirəm. Fəxr edirəm, qürur duyuram ki, bu gün qalib ölkənin biz vətəndaşlarıyıq. 32 ildən sonra bir dənə nərgiz tapmışam doğma vətənimdə, yurdumda. Bu ana bəlkə də son 32 ildə ilk dəfə idi bu qədər ürəkdən sevinirdi. Uşaq kimi xoşbəxt. Hər biri bu hissi yaşayırdı. Ağdabanın qara günləri bitib axı. Şəhid qanı ilə yoğrulan bu müqəddəs torpağın əsil sahibləri qayıdıb. Müharibənin vurduğu yaraları sarıyıb, yenidən dirçəldəcəklər yurtlarını. Günel Habil qızı, Məmməd Bağır Kərimov, Elşad Həsənov, ASTV Xəbər. Ağdaban faciəsinin ildönümü ilə bağlı Ağdaban sakinləri və qeyri-hökumət təşkilatları beynəlxalq ictimaiyyətə açıq məktub ünvanlayıblar. Biz 1992-ci il aprelin 7-si və 8-də Kəlbəcərin Ağdaban kəndində Ermənistanın hərbi birləşmələrinin soyqırımına məruz qalan dinc azərbaycanlı sakinlər, kütləvi qırğının canlı şahidləri, həmin hadisədə ailə üzvlərinin, doğmalarının, evlərini itirən şəxslər və Azərbaycanın vətəndaş cəmiyyətinin təmsilçiləri olaraq sizə açıq məktubla müraciət edərək ədalət tələb edirik. Xocalı soyqırımının ardınca 1992-ci, aprelin 7-sindən 8-sinə keçən gecə Kəlbəcərin Ağdaban kəndində Ermənistan tərəfindən dinc əhaliyə qarşı törədilən kütləvi qırğın zamanı 130-dan çox ev yandırılıb. 779 kənd sakininə divan tutulub. Faciə zamanı 32 nəfər amansızcasına qətlə yetirilib. 8 nəfər qoca, 2 nəfər azyaşlı uşaq, 7 nəfər qadın diri-diri odda yandırılıb. 2 nəfər itkin düşüb, 5 nəfər isə girov götürülüb. Faciə zamanı Azərbaycanın aşıq yaradıcılığının görkəmli nümayəndələri, Aşıq Şəmkirin və onun atası, Ağdabanlı şair Qurbanın əlyazmaları, külliyyatı məhv edilib. Aşıq Şəmkirin nəvəsi diri-diri tonqalda yandırılıb. Bugün biz doğma torpağımızda, Ağdabandayıq. Biz sizə işğal dövründə Ermənistan tərəfindən tam viran edilmiş, dağıdılmış kənddən müraciət edirik. Burada Aşıq Şəmkirin məzarı daxil olmaqla kənd qəbristanlığındakı məzarlar dağıdılıb. Qəbristanlıqlar minalanıb. İşğal dövründə Ermənistan-Azərbaycan ərazisində məscidlər uçurub. İçərisində donuz, malqara saxlayıb. Onlarla məscidi yerlə yeksan edib. Bu, heç bir dinə, mənəviyyata sığmayan vandalizm aktıdır. Azərbaycanın işğal edilmiş ərazilərində törədilən soyqırım aktları, cinayətlərin nəticəsidir ki, bugün azad edilmiş ərazilərdə onlarla kütləvi məzarlıqlar aşkarlanmaqdadır. Fransanın Avropa İttifaqının Avropa Sülh Mexanizmi adı altında Ermənistanı silahlandırması, revanşizmin baş qaldırmasına hər cür dəstək verməsi bizi hiddətləndirir. Biz bu hərəkətləri, ərazi bütövlüyü məsələsinə ikili standartlarla yanaşmaları qəbul etmir, bu addımları Azərbaycan xalqına və dövlətinə qarşı fəaliyyət hesab edirik. Biz yaxşı bilirik ki, Ağdaban soyqırımı da Xocalıda, Meşəlidə, Quşçularda, Malıbəylidə, Qaradağlıda, Ballıqayada, Başlıbeldə olduğu kimi Ermənistan silahlı qüvvələrinin Azərbaycana təcavüzü zamanı doğma torpağının müdafiəsinə qalxmış xalqımızı sarsıtmaq, onun mübarizə əzminə qırmaq, etnik təmizləmə aparmaq məqsədi ilə törədilib.
Ötən dövr 2020-ci ildəki 44 günlük müharibə 2023-cü il 19-20 sentyabr an terror əməliyyatında göstərdi ki, bütün bunlar Azərbaycan xalqının mətin iradəsini sındıra bilmədi. Biz Ağdaban İcması və Azərbaycan Vətəndaş Cəmiyyətinin təmsilçiləri Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevlə qürur duyuruq. Onun qətiyyətli siyasəti, müdrik liderliyi nəticəsində Azərbaycan BMT qətnamələrini tək başına icra etdi. Respublikamızın ərazi bütövlüyü və suverenliyi tam təmin olundu. Azərbaycan xalqı ən böyük arzusuna çatdı. Biz Prezident İlham Əliyevin siyasətini tam müdafiə edir və alqışlayırıq. Ağdam rayonunun Novruzlu kəndi ərazisində mina partlayıb. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyi birgə məlumat yayıb. Bildirilib ki, minalardan təmizlənməmiş ərazidə ekskavator piyada əleyhinə minaya düşüb. Ekskavator zədələnib, xəsarət alan yoxdur. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və ANAMA bir daha vətəndaşları təhlükəsizlik qaydalarına riayət etməyə, mina təhlükəsi işarələrinin göstəricilərinə diqqətlə yanaşmağa və bələd olmadıqları ərazilərə daxil olmamağa çağırıb. Bugün 55 mindən çox 9-cu sinif şagirdi buraxılış imtihanı verib. İmtihanlar Respublikanın 25 şəhər və rayonunda təşkil olunub. İşğaldan azad edilən ərazilərdəki məktəblərin də şagirdləri imtihanda iştirak ediblər. Füzulidə, Laçında və Zabuqda orta təhsil səviyyəsi üzrə ilk dəfə buraxılış imtihanına 57 şagird qatılıb. İmtihanlar Laçın şəhər 2 nömrəli və Zabuq kənd tam orta məktəblərində, Zəngilanın Ağalı kənd tam orta məktəbində təşkil olunub. Füzulidə isə Uluqbəy adına 1 nömrəli məktəbdə 28 şagird buraxılış imtihanında biliyini sınayıb. Heç ağlıma gəlməzdi ki, 9-un buraxılışını öz vətənimdə, öz doğma yurdumda verim. Məncə bu böyük bir şansdır, bu gözəl məktəbdə, bu gözəl doğma yurdumda imtihan vermək. Suallar asan düşmüşdü. İnşallah mənim də sinif yoldaşlarımın da nəticələri gözəl olar. Öz valideynlərimizi sevindirərik, müəllimlərimizin əziyyətini yerdə qoymarıq. Türkiyənin Kayseri şəhərində Şuşa Azərbaycan evi açılır. Tədbirdə Azərbaycan diasporunun nümayəndələri ilə yanaşı Türkiyə rəsmiləri də iştirak edirlər. İndi biz Kayseriyə bağlanırıq. Bu barədə daha ətraflı xüsusi müxbirimiz Yalçın Tahiroğlu bizə məlumat verəcək. Yalçın, eşidirik sizi, buyurun. Kayseri'de Şuşa Azərbaycan evinin açılış mərasimi üçün son hazırlıqlar tamamlanmaq üzrədir. Bir qədər sonra Türkiyə və Azərbaycanın rəsmi nümayəndələrinin, rəsmi şəxslərinin iştirakı ilə həmin açılış mərasimi baş tutacaq. Türkiyədən Türkiyə Böyük Millət Məclisinin üzvləri, şəhər rəhbərliyinin nümayəndələri, eləcə də siyasi dairələrin təmsilçilərinin iştirakı nəzərdə tutulur. Azərbaycandan isə diaspora ilə iş üzrə dövlət komitəsinin rəhbərliyi bu tədbirdə iştirak edəcək. Onu da qeyd edək ki, diaspora ilə iş üzrə dövlət komitəsinin rəhbərliyinin iştirakı ilə Türkiyədə silsilə tədbirlər keçirilir. Dünəndən başlayıb bu tədbirlər. İstanbulda Türkiyədə yaşayan Azərbaycanlı elm adamlarının iştirakı ilə onların birliyi təsis edilib. Eyni zamanda Türkiyədəki Azərbaycan icmasının təmsilçiləri ilə görüş keçirilib. Bugün isə bir qədər sonra açılış mərasimi baş tutacaq. Onu da qeyd edək ki, indiyə qədər müxtəlif ölkələrdə, yəni 15 ölkədə 28 Azərbaycan evi fəaliyyət göstərir. Bugünkü 29-cu Azərbaycan evi məhz Kayseri'də Şuşa Azərbaycan evi olaraq fəaliyyət göstərəcək. Göründüyü kimi olduqca nəfis şəkildə tərtib edilib, Kayseriyə, Kayserinin memarlığına da yaraşıq verəcək, Şuşa qalasını da andıran bir Azərbaycan evi kimi fəaliyyət göstərəcək. Biz bu Azərbaycan evinin açılışı və fəaliyyəti ilə bağlı məlumatları ictimaiyyətimizə çatdırmağa davam edəcəyik. Söz yenidən sizdədir. Təşəkkür edirik. Davam edirik. Qəzza zolağına humanitar yardım təşkil edən World Central Kitchen təşkilatının təsisçisi aşbaz Jose Andres İsraili bəşəriyyətə qarşı müharibə aparmaqda günahlandırıb. Xatırladaq ki, aprelin 1-də İsrailin hava hücumları zamanı World Central Kitchen təşkilatının 7 əməkdaşı həlak olub. ABC kanalına müsahibə verən Andres bildirib ki, bu terora qarşı müharibə ya da İsrailin müdafiəsi deyil, bu bəşəriyyətə qarşı müharibədir. Bu arada 10 minlərlə İsrailli Təl-Əvivin küçələrinə çıxaraq Netanyahu hökumətinin istifasını, növbədən kənar seçkilərin keçirilməsi və girovların qaytarılması üçün dərhal tədbir görülməsini tələb ediblər. Polislə nümayişçilər arasında qarşı durma yaranıb. Adı açıqlanmayan şəxs avtomobilini aksiyacıların üstünə sürərək 3 nəfəri, o cümlədən yaşlı bir qadını yaralayıb. Sözü gedən şəxs saxlanılıb. Bu
Bugün Polşada yerli hakimiyyət orqanlarına seçkilər keçirilir. Əsas mübarizə Başnazir Donald Tuskun Vətəndaş Koalisiyası ilə Müxalif Qanun və Ədalət Partiyası arasında gedir. Seçkilərin ikinci turu aprelin 21-də keçiriləcək. Analitiklər bildirirlər ki, əgər hakim koalisiya yerli seçkilərdə qalib gəlsə, ölkənin əsas siyasi qüvvəsi kimi mövqeyini möhkəmləndirəcək. Asılı xəbər davam edir. Şəmkirin Çaparı kəndində iki mərtəbəli fərdi yaşayış evində partlayış baş verib. İkin ehtimala görə partlayışa qaz sızması səbəb olub. Hadisə zamanı yanğın baş verməsə də evə ciddi ziyan dəyib və 3 nəfər xəsarət alıb. Əraziyə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin əməkdaşları müvafiq təhlükəsizlik tədbirləri görüblər. Maddi mədəniyyət nümunəsi qərblə şərqin memarlıq elementlərini özündə birləşdirən Bakı bulvarı. Paytaxt sakinləri, eləcə də şəhərimizin qonaqlarının sevimli məkanı olan bulvar 115 yaşını qeyd edir. Bu münasibətlə Dənizkənarı Milli Parkda fotosərgi də açılıb. Təfərrüatlar növbəti sujetdə. Bakı bulvarı, dənizin kənarında tarixlə müasirliyin vəhdəti. Qədim Bakı fonunda yeni tikililər. Bulvarın yaranma tarixi 20-ci əsrin əvvəllərindən başlayır. Məhz 1909-cu ildə Xəzərin Bakı sahili və sahil küçəsi arasında yaşıllıq zolağı bulvar salınır. 1909-cu ildə Məhəmməd Həsən Hacınskin təşəbbüsü ilə Bakı Şəhər Dumasının iclasında bulvarın salınma məsələsi müzakirəyə çıxarılır və Bakı Şəhər Duması bulvarın salınma məsələsinin əhəmiyyətini nəzərə alaraq bulvarın salınması üçün 10 min rubl pul vəsait ayırır və bu bulvarın salınma tarixində ilk maliyyə sənədi idi. Məhz bu günü də biz bulvar günü kimi həm bizim bulvar idarəsinin bir peşə bayramı eyni zamanda bulvarın yaranma günü kimi qeyd edirik. İlk illər bulvarın ərazisi indiki Azneft meydanından Dövlət Kukla Teatrının binasına qədər ərazini əhatə edirdi. 1998-ci ildə Milli Park statusu alan bulvar hazırda ölkə əhəmiyyətli tarix və mədəniyyət abidələri sırasındadır. Qərblə şərqin memarlıq elementlərini özündə birləşdirən parkın ərazisi son illər genişləndirilib. Parkda hələ də tikinti və abadlıq işləri aparılır. Paytaxtın rəmzinə çevrilən Bakı bulvarı gözəlliyi, valehedici mənzərəsi ilə yerli sakinlərlə yanaşı, turistlərin də sevimli istirahət məkanına çevrilib. Mən tez-tez gəlirəm Bakıdakı bulvara. Yəni, çox yaxşıdır. Yəni, belə gəzmək üçün abu havası çox gözəldir. Şəkil çəkdirmək üçün yerləri var. Çox gözəl. Biz Bakıyı genel olaraq çox sevdik. Bulvar da çox gözəl. Burada yürüyüş yapmaqdan keyif alıyoruz. İkinci günümüz bugün. Bir müzeyi gezeceğiz. Halı müzesine falan gideceğiz bugün. O şekilde geçirmeyi planlıyoruz. Eğlenceli, keyifli bir yer. В этом городе родился мой папа, родился мой брат. Bu şəhərdə mənim atam, qardaşım dünyaya gəlib. Babam, nənəm burada yaşayıb. İlk dəfə valideynlərimlə gəlmişdim Bakıya. Hər dəfə bura gələndə mütləq bulvarı da gəzirdik. 62-ci ildə bura gələndə Mirvari restoranına getmişdim. O mənə görə bulvarın rəmzi idi. 2018-ci ildə gələndə isə çox təəccüblənmişdim. Park daha da gözəl olmuşdu. Yeni tikililər, güllər, çiçəklər. Bir sözlə, bura valehedicidir. Paytaxtın rəmzinin tarixi Milli Parkda nümayiş olunan fotolarda da öz əksini tapır. İnsanların üzündə təbəssüm, qədimliklə müasirliyi birləşdirən tikililər. Bulvarın 115 illiyi münasibəti ilə təşkil olunan bu sərgi ziyarətçiləri sanki keçmişə səyahətə aparır. Milli Parkın yübileyi münasibəti ilə bulvarın bir ana adlı fotomüsabiqə də yekunlaşıb. Həmçinin park ərazisində ilk dəfə olaraq 18 rəngdə 50 mindən çox zambaq əkilib. Gülnaz Hacıyeva, Emin Əhmədzadə, Ceyhun Vaqifoğlu, ASTV Xəbər. Sonda hava haqqında sinoptiklərin proqnozuna görə Bakıya yağış, dağlıq rayonlara isə qar yağacaq. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq. Günün birinci yarısında bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal qərb küləyi əsəcək. Rayonlarda yağıntı gözlənilir. Ayrı-ayrı yerlərdə yağışın intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşam yağıntı əksər rayonlarda tədricən kəsiləcək. Bəzi yerlərdə ara bir duman olacaq, mülayim qərb küləyi əsəcək.
051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisə, mövzu, təklif, feyratlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirindən ASTV xəbərin saat 16 olan buraxılışını izlədiniz. Sağ olun, salamat qalın.